Bayram günlərində gözlənilən hava şəraiti ilə bağlı proqnoz açıqlanıb. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, bayram günlərində hava şəraitinin isti keçəcəyi, havanın maksimal temperaturunun Bakıda və Abşeron yarımadasında 35-38 dərəcə, 20-21-də bəzi yerlərdə 40 dərəcə, Respublikanın rayonlarında 35-40 dərəcə isti, 20-22-də isə bəzi aran rayonlarında 42-44 dərəcəyə də yüksələcəyi gözlənilir.